Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. 2 il əvvəl kiçik dövriyyəli mikrosahibkarlıq subyektləri 2%-lik, Bakıda 4%, sadələşdirilmiş vergidən məhrum edilib 5%-lik güzəştli gəlir vergisinə keçirilmişdi. İndi 20%-lik gəlir vergisinə keçilir. Gündem az xəbər verir ki, bunu iqtisadçı Rövşən Ağayev bildirib. Yəni bugün 1000 manat gəlirə görə 50 manat ödəyən mikrosahibkar yanvardan 200 manat ödəməli olacaq. Vergi məcəlləsinə təklif olunan dəyişikliklərdən görünən budur, deyə ekspert bildirib.